Onlar Adsan üçün vuruşmurdular. Onlar vətən torpağının toxunulmazlığı uğrunda rəşadətlə döyüşürdülər. 1992-ci ildən Qarabağ uğrunda gedən döyüşlərdə Ağdam rayonu 6000-dən çox şəhid verib. O şəhidlərdən 16-sı Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Ocaq əmanətinin növbəti buraxılışı məhz həmin milli qəhrəmanlardan biri Can Polad Rızayevə həsr olunur. Baxmayaraq ki, onun atası məsələn batalyon komandiri idi, tanınmış bir adam idi Qadır Məmməd. Amma onu heç vaxt hiss elətdirməzdi. Həmişə deyib, məni tapşırır, deyirdikilər. Babamla müxəyyətdir. Dan yeri ağaranda biz Xocalı cəmaatının qışqırtısını eşitdik. Can Polad vurulduğu tank general tankıydı. Bir de gururlanırdı ki, mən Atatürk'ün atasıyam. Can Polad ölümdən qorxan bir insan deyildi. Qarabağın mərkəzində yerləşən Ağdam şəhəri. Qədim tarixə malik, çoxlu memarlıq və incəsənət abidələrinin olduğu, yüzlərlə ziyalı yetişdirən, minlərlə şəhid verən Azərbaycanın ayrılmaz bir hissəsi. Vətənin qəhrəman oğlu Can Polad Rızayev də 1968-ci ildə Ağdamda, Çuxurməhlə kəndində dünyaya gəlib. Orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanıb və xidmətini başa vurduqdan sonra evinə, doğmalarının yanına qayıdaraq atasının yanında işə başlayıb. Sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksündə ki bir zərrə. Mənim atam daş ustası olub. Qarağacı qəbsanlıq Ağdamda, o da daş ustası olub. Ağdamlar, çox Azərbaycan tənyarısı tanıyır atamı, necə bir insan olub. Atamın yanında olubdu, atam yanında işləyib. Sonra çayxanası olub, istalavoy deyirdilər o vaxtı, yeməkxanında belə. Sonra oranı elədilər qərərgah, elə özü çox vaxt orada yatırdı, döyüş vaxtları. O ev üzü görmədi qızım, o isti yorgan döşək görmədi. O qoçaq olub, zirək olub. O elə bir uşaq olub tikinə alındı. Demirəm, Ağdamda yaxşı qeyrətli oğlanlar da var, qoçağı da var, nə qədər də şəhid veribdi. Amma bunu elə bir Allah Taala Medisinzadə kimi bir tağ idi yaratmışdı ora. Bir insan olaraq çox mülayim bir insan idi. Çox mülayim bir insan, mehriban insan idi. Ətrafında olan insanların hamısının yanında hörmət qazanmağı bayaran adam idi. Yaxşı ailə başçısı idi. Muğamı çox sevirdi. Şahmal Kürdoğlu'nu həmişə qulaq asırdı. Şahid olmuşam. Çox tələbkar bir adam idi. Tələbkar adam idi. Həqiqətən çox tələbkar idi. Ən çox tələbi özündən eləyərdi. Həm deyərdi ki, məsələn, bir şey ki, mən bacarıram, eləməliyəm. Bunu mən kimisə üstünə atmalı deyiləm. Özüm eləməliyəm bu işi birinci. Bax, belə bir insan idi. Toylu büsatlı Ağdamda, Çuxurməhlədə Rızayevlər ailəsinin ən xoş günü olur. Həmin gün vətənin qəhrəman oğlu üçün doğulduğu evin həyətində böyük toy məclisi qurulur. Bütün kəndlərdən gələn toy adamları bu xoş günə hamılıqla şahidlik edir. Evim 3 yaşı var. Əskərlikdən gəlmiş, biri keçməmiş, dedi mən evləndim. Atası da evləndi. Biz onda dəlxanada, Sivyazda dururdu. Orada görmüşdü, sevmiş. Xəlbətçi bir set verdi, qızıl set. Dedim, bunu neyim? Dedi ki, nə par, saxla. Əskərlikdə almışdı. Saxladım, sonra yavaş-yavaş mənə dedi. Papasına bir kəlmə söz deməzdi. Nə sirri var idi mənə dedi. Mən də atasına dedim, getdi. Aldıq, gətdi, iki gün toy verildi. O vaxtı
Qardaşımın toy olanda 2 gün atam onu çalğılı toy elədi. 2 gün Bakıdan artistlər getmişdi. Qışın qışdığında 2 gün çalğılı məhəllədə toy bilirsiniz nə deməkdir? Bütün kətlərdən bizim xüsusən də bu artistlərə görə axışıb gəlmişdilər ki, filankəs oğluna toy eləyir. Bakıdan artistlər gətirib. Hələm hər adam hel eləmirdi. Tank komandiri, mühüm tapşırıqları yerinə yetirən döyüşçü Can Poladın qəlbində vətənə, ailəyə olan sevgi hissi ilə yanaşı yeni bir sevgi yarandı. Oğlu Atatürk'ün dünyaya gəlişi bir kişinin yaşaya biləcəyi ən gözəl duyğunu, ata olma sevincini yaşatdı. Çox sevinmişdi. Maa gəldi, dedi ki, uçduğumu və bibi olmuşsan, mama olmuşsan, biz mama deyirik, mama olmuşsan. O qədər sevindim, dedi, gəl və yanına gedib gəlməyə. Ona mən bir heylə elədim ki, gül aldım, dedim, get da. Mənim yanımda getmədi. O utandı. Getmədi də, gəlməyə görüşməyə o vaxtı belə. Getmədi. Amma o qədər sevinçdi ki, orada o işlədiyi yerdə yemişmək də vermişdi yana. Qonaqlıq da, şadyanalıq eləmişdi. Çox sevinçdi idi. Elə bir ad istəyirdi ki, bu igid ad olsun, qəhrəman ad olsun. Elə bir hisslərini də bulmuşdu ki, bu nə vaxtsa öləcək. Belə, o papamdan bir yerdə məsəl üçün o adı seçirdi. Atatürk adım qoydular uşağa. O qədər qürurlanırdı ki, mən Atatürkün atasıyam. Yəni, çox sevinçli idi. Mamamı gəlib bıçaqlayıb öpürdü. Nənə olmasan, nəvəni də saxlanma. Düzü çox ağlağan uşaq idi, çox narahat uşaq idi. Ağlayan kimi tez içərdən çıxırdı. Mama gör, niyə ağlayır, mama gör, niyə yoldaşına demirdi. Mama gör, niyə ağlayır, mama gör, harasıdır. Havaraq həkimə, o qədər həycan keçirirdi, o qədər belə bağrına basırdı, o qədər qoxluyurdu, o qədər qoxluyurdu, o qədər iyiydi. Qaqa, niyə iyirsən ki, niyə oxursan, yoxdan çox gözəliyi gəlir, çox keşə iyi gəlir deyir, gəl bax. Mən özüm də ana idimdən o hissləri bilirdim ki, məsəl üçün qardaşım nə edilmək istəyir. Ermənilərin Qarabağa hücumu neçə-neçə oğullarımızın torpağa, vətənə olan sevgisini göstərdi. Hərbi xidmət yaşına çatan gənclərlə yanaşı, xidmətini başa vurmuş yüzlərlə oğul döyüşlərə qatıldı. Könüllü olaraq ordu sıralarına yazılan Can Polad tank komandiri olmaqla bir çox əhəmiyyətli döyüşlərdə iştirak edib. O vaxt Qarabağ Müdafiəsi Şahinləri dəstəsi deyilən bir dəstəni biz yaratmışdıq. Ədliyyə Nazirliyindən qeydiyyatdan keçmiş bir təşkilat idi. Bu dəstənin yaradılmasında Can Poladın da böyük rol olub. Yaqub Rızayevin, Qatır Məmməd deyilən bir komandirin yaratdığı bir dəstə idi. Döyüşçü kimi demək olar ki, bizim dəstəmizdə ən faal döyüşçülərin biri olub. Ən faal döyüşçülərimizin biri olub. Baxmayaraq ki, onun atası məsələn batalyon komandiriydi, tanınmış bir adam idi Qatır Məmməd. Amma onu heç vaxt hiss elətdirməzdi. Eyni ilə bizim hənsi funksiyamız var isə, biz nə cür əsgər idiysə, eyni ilə döyüşçülərdən biri idi. Bizim xalq bilsin ki, biz torpaq uğrunda mübarizə aparırıq. Bu torpaq bizimki deyir, mənimki deyil. Çox əziyyətli günlər. Atamla bərabər, atamla bərabər, atamın evim ki, nə dər deyim, kömək sağ əli olur. Atam ən çox etibarı o ne idi də, elə yerlər var idi, məxfi yerlər, ora qardaşım gedirdi. Necə dəfə hələ kəşfiyyata gedib qardaşım, kəşfiyyatda necə dəfə mühasirəyə düşüblər. Atam köməkliyi çıxıblar. Atam ona deyirdi ki, sən çəkil. Sənin ailən var, cavansan, yana, çəkil ananı, bacını, məsəl üçün buradan çıxar ki, onun atama bükənin sözü oldu, yəni evdə söhbət oldu çəkilmək mənasında. Anam da dedi ki, biriniz gedin hiç olmasa, biri də ailəni qorusun. Bu da atama dedi ki, sən çəkilə bilirsən, deyirsən xalqım, xalqım, qara cəmatım. Qara cəmat
O, mənim atamın elə bir sözü vardı, qara cəmaat, qara günlü cəmaat demək istəyir. Yəni, qara günlü cəmaatını mən qoyu çıxa bilmərəm. Mən kəndimi kəsəyəm qoyu çıxa bilmərəm. Mənim atam çıxmazsa, qardaşım da çıxmaz. Biz can yataq, gül yatağa gecə bir əməliyyat hazırlanmışdı. Bura gedib alazar atmaq lazım idi. Yəni, mən xidmətimi Əfqanistanda keçdiyimə görə BM-21, yəni qırat maş kurulsun örgənib, uraqan, yəni onları atmağı, hesablamağı bildiyimə görə getdik oradan alazar atmağa. Biz getdik orada alazanı atdıq. Atabala bunlar arasında mübahisə düşdü. Atmışıq, biz onun arxasında getməliyik. İndi elə şey var idi ki, onu ola bilsin ki, Can Polat bilmirdi, atası bilirdi. Yəni, Can Polat belə bir adamdır. Can Polat ölümdən qorxan bir insan deyildi. Can Polat üçün gedib erməni gətirmək, elə bir gedib dükandan bir siqaret alıb gəlmək kimi bir şey idi. Girərdi, əlində avtomat gəlib görürdü, kuxunadaya. Girirdi içəri, qazanın ağzını belə açırdı, bir dənə tikə götürürdü, əlini salya-salya gedirdi. Yemək çəkimiyə yox. Gəlirdi mama, yemək pişir, bəs nə inirsən? Polislər gəlib durublar posta, özün bilirsən də, qararadı qəbsanı. Onları çay aparır, yemək aparır, yazıqdır. Yanvarın biri, 92-ci ildə. Səhər süb çağı olanda biz Qoramut kəndinə hücum etdik. İki şəhid verdik, 19 yaralı verdik. Can Polat da orada oldu. Yaqub Rozayev də yaralandı, Can Polatın atası. Fevralın 3-ü. Biz ikinci döyüşü girdik Xoramurda. Bu nöqtə ilə Xoramut kəndinə aldıq. Biz dayanmadan Xanabad kəndinə hücum edəsi olduq. Biz Xanabad kəndinə hücum edəndə güclü itki verdik. Və çəkildik Xoramut kəndinə. Can Polat gözəl top atırdı. Demək olar ki, bizim Bakı, Gəncə, Lənkəran, Azərbaycanın Luboy rayonundan onun əlaqəsi var idi. Silah-sursatla bizi, hər cürə təminatımızı yola verirdi, qoymurdu bizi müdürəyə. Atam təlimat verdi, qardaşım gedib hər hissələrdən alıb gətirirdi. Elə oldu ki, 40 texnika alıb gətirirdi. Onu gəlirdi, 3 gün, 1 həftə üstündə çalışırdı. Bura qədər mazıq gəlirdi, əllər onu düzəldirdi, təmir edirdi, verirdi döyüşçülərə. Fevral 1992-ci il erməni quldurları tərəfindən törədilən tarixin ən dəhşətli hadisəsi Xocalı faciəsi. Minlərlə Xocalı sakininin öz yurd yuvasından didərgin düşdüyü, insanların vəhşicəsinə qətlə yetirildiyi, yüzlərlə vətəndaşımızın girov götürüldüyü müsibət dolu tarix. Həmin vaxtlarda Can Polat Rzayev və silahdaşları Xocalı sakinlərinin köməyinə ilk çatanlardan olur. Can Polat o gün yüzlərlə insanın həyatını xilas edir. Özü isə əbədi bu həyatla vidalaşır. Biz bilirdik Xocalının vəziyyəti pis olduğunu. Fevralın 23-ü gecə biz yığışdıq, qərargah deyilən yerimiz var idi ora. Biz belə bir plan çizdik. Uşağın yarısı Xanabad dağına qalxmalı idi, orada döyüş aparmalı idi. Digər yarısı Qarqar çayı sahil boyu Xocalıya girməli idi. Əsgərəni keçib Xocalıya girməli idi. Sağ cinaha qalxan Amon dəstəsi və bizim dəstənin uşaqları miniyə düşdülər. Güclü itki verdik 23-ü axşamı. 26-sı dan yeri ağaranda biz Xocalı cəmaatının qışqırtısını eşitdik. Gecə saat 3-4 söhbəti belə deyək. Bizə sanki orada heç bir komanda verməyə ehtiyac da dəyərlidi. İlk ora hücum eləyən bizim dəstə oldu. Biz Qaraqaya deyilən ermənin postu var idi. İlk oranı götürdük. Biz Qaraqayanı Əsgərən səmtinə getdiyimiz yerdə
kütləni gördük Xocalı cəmaatının. O vaxtlarda bizdə dəqiqlik yox idi, vayinin heç bir silah sursatı yox idi. Tankı sürənlə, sınariyyat atan ya flamiyot atan başını çıxardıb çöldən söhbət eləyərdi. Canpolat qışqırdı, erməninin BMP-sini gördü, qışqırdı və onun tankını sürən Seyid var idi, öz kətçisi idi, o da şəhid qardaşımızdı. Seyidə qışqırdı, BMP-ni taftala. BMP-ni taftalamaq, ikinci BMP böyrdən, böyrükkanlıqdan çıxdı, Canpolatı vurdu. Kütlə bizi gördü. Kütlə bizi gördü. Belə deyim mən sizə, kim özündə idisə uzandı. Kim şokdaydısa qaçdı bizim üstümüzə. Biz atəş edə bilmədik. Çünki biz atəş etsəydik, öz cəmaatımızı bura gedik. Erməni birbaşa bizdi və cəmaatdı. Hamımızı pişdi. O vaxta zankin ölən öldü, biz tərəfə keçən keçdi, qabaq boşaldı, biz başladıq atəş etməyə. Canpolat həmən döyüşdə, fevral ayının 26-sı qəhrəmancasına şəhid oldu. Ancaq Canpoladın şəhid olmağı yüzlərlə insanın bugün həyatda yaşamağına səbəb oldu. Mən belə bir söhbət deyim ki, bizi yasda iştirak eləməyə atası qoymadı. Dedi, siz hamınız mənim evlatlarımsınız. Yas qadınların işidir. Anabacılarımız dağda dərədə qalıb. Biz 3 sutka səhərəcən yaralı, meyit, sağ insanlar daşıdıq. Döyüşlərin ən gərgin vaxtında, Xocalı sakinlərinin ah naləsinin əşə qalxdığı bir zamanda bir komandirin, döyüşçünün ailəsinə qara xəbər gəlir. Bu xəbər hadisədən bir xəbər ananın və oğlunun ölümünü mətanətlə qarşılayan atanın bəlkə də ən ağır imtihanı idi. Mənim qardaşım gətirilən günü mənim atam orada iştirak eləmədi. Oradakı döyüşçü olanlara dedi, sizin hər şeyi həll eləyin. Dedilər, hara gedirsən, bəy, daha oğlun. Dedi, orada ölən olanlar da gecə səhərə qədər mənim atam döyüşdü. Yatar mənim qardaşımı rahmeyim. Anam gəldi, atamın bir də yox idi. Anam anladı, bərdədən gətirdilər. Anam içəri girdi dəli kimi. Saçın yolu, üzün çırdı. Kimdir, kimdir? Yaqıvanı, Canpoladın heç kim risk eləyib deyə bilmir. Sənin gözlüyün ağı qarası çabalandı. Həmişə deyib, məni tapşırırdı evdəkilər. Babamla bu xəyat oldu. Mən aldatdılar, gətdilər, o buralarında dedilər ki, insuma varaşıb, nə bən yanıbdır. Həkim çağırdı mən, kim bura gəl, iynə qalıb, deyəmə, başqa bir iynə vurublar, mən bilməmişim. Gəldim, evə gördüm, heç kim yoxdur. Hatta ki, bəlkə 300-400 vayinlə yerləşirdi iştapda. Bir nəfər də görmədi. Qapıda çadırı da gözüm görmüyor. Gəldim, gördüm, hamı sakit oldu, bana hiç özü yoxdur. Gördüm ki, kişinin səsi gəlir, qohum əqrəbənin səsi gəlir, amma heç bu yoxdur. Qulağıma Quran səsi gəldi. Gələndə iynə vurmuşdular belə, özümdə döyülüdü. Girdim içəri, gördüm uzandırıblar, saldatlar oturur. İyilədim başını, gördüm kükürtiyiniz gəlir. Yanıb, önlə vurmuşdur. Canpolat vurulduğu tank general tankıydı, komandirski tankıdır. Elə bir tank polkunun komandirinin tankıydı. Elə-belə tank döyüldü. Məsələn, elə tanklar hər 30 tankdan biri olur.
hər 30, 40, 50 tankdan biri olur belə tanklar. Çünki tam kompüterləşmiş bir tank idi, tam müasir bir tank idi. Ki onun sonra Canpolad rəhmətə getdi. Biz onu o vaxtı Ağdamda 41-45 müharibəsi deyiləm bir yerdə, abidə vardı, orada dəfn elədik. Dəfnində demək olar ki, Ağdamdan sayısı hesabsız insanlar iştirak edirdilər. Artıq baba olan Canpolad Rzayev bugün aramızda olmasa da, onun adını, soyunu davam etdirən iki oğlu var. Atatürk və atasının adını daşıyan Canpolad. Müəyyən səbəblərdən onlarla çəkiliş edə bilməsək də, yaxınlarının və xidmət etdikləri qurumlarda onları tanıyanların dediklərindən vətənə, torpağa bağlı olmaqları aydın olur. Canpolad atasının üzünü görməsə də, atasının yolu ilə getməyi özünə şərəf bilir. Allahımdan çox razıyam. Mənim atamın da, qardaşımın da ruhu odur. Əminəm ki, rahatdır, şaddırlar. Çünki Atatürk Yaqubzadə atamın familiyasını verib qardaşımın da ona. Atatürk Yaqubzadə bir polisdədir, yəni polis işindədir. İkinci oğlu o üzün görmədiyi, ona da Canpolad Rzayevdə öz adını qoydu. O da daxili qoşunlardır. Mən hər zaman ondan danışanda deyirəm, sənlə qara, belə aramızda qara deyirik, deyirəm, qada, sənlə qurur duyuram. Sən atayın formasını giyindir. Siz atanıza, babanıza layıqlı övlətlər oldunuz. Çünki biriniz polis, biriniz hərbi forma giyindiniz. Şükür ki, siz bugünkü gündə xalqda atanızla, babanızla qürur duyursa, biz ailə olaraq da sizdən qürur duyuruq ki, onlara layiq bir övladlar oldunuz. Allah balalarına dəyməsin. Hamısı işləyir, çörək qazanır, böyüyüblər şükür Allaha. İndi onları verib nişanəsidir, itmir. Amma onun yerini heç nə verə bilməz. Heç dünyadan mal verirlər, dünyanı da mal bağışlayarlar, onu verə bilməz. O mənim ürəyimdə bir dağ gedir. Canpolad Rzayev, bir ananın oğlu, bir elin igidi. Anası Gilə xalaya əmanət qoyub getdiyi döyüş paltarı, bəylik köynəyi və corabı. İllərdir Gilə xalanın hər kəsdən gözü tək qoruduğu, oğlundan qalan dəyərli əşyaları. Gilə xala, nə vaxt Canpoladın adına muzey açılsa, geyimlərini ora verəcəm. Olmasa, özümlə birgə qəbr evinə aparacam, deyir. Balacay, biraz girişir nənə, atamın nəyi var səndə? Deyirəm ki, nəyinir sən nənə bunu? Beni yadgar üçün birini ver mənə. Dedim, Siviyas papağı var məndə, papağın da içində yazıb Ağdam. Qələmlə, ilgicə kəlmə yazıb Ağdam. O, işlədda, Siviyazda durur deyə, qulaqlı sallar papaqlarla. Dedim, o, dedi, tanəy var, dedim, toqqası var. Dedi, onu ver mənə. Birdən onu verdim, apardı. Sonra qarışdırdı sandığı, əlim atdı, bəylik corabı. Götdü, bir də gördüm, belidim. İyi. Aldım əlindən, qoydum sandıq, verim. Thank you.
asker ocağa emaneti, orda emaneti. Asker vətən emaneti, yurd emaneti. İllərdir məcburi köçkün həyatı yaşayan Gilananın indi bir arzusu var. Tezliklə Qarabağ düşməndən azad edilsin. Həm həsrətini çəkdiyi Ağdamı, həm də ki əzizlərinin, şəhid oğlunun məzarını ziyarət etsin. İnanırıq Gilana, inanırıq ki bir gün arzumuz Tanrı dərgahında eşidiləcək. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Əsgər vətən əmanəti, yurd əmanəti.